Yeni bir kaleci tapdım ki, bu da həm yerimiz Azərbaycanlı Kamran Ağayevdir. Bəli, onu satın alaq. Qarabağ klubunun üzvü Kamran Ağayev 189 santimetrdir və sağ ayağı ilə zərbə endirir. Əla, indi Azərbaycanlı futbolçuları tapdığımda söyləyəcəyim, həqiqətən gözümə birdən çarptı Azərbaycanlı futbolçunun olduğu. Aramalara yoxdur. Deyəsən bu 2018'de Azərbaycanlı tək oyuncunu qoyublar. Bu da bizim həm yerlimiz, milli komandanın qapçısı, golkiperi Kamran Ağayevdir. Mən Kamran Ağayevi qoyacağım qapıya. Həm yerlimizdir. Çek ya, Peter Çek koymaktansa öz Azerbaycanlı Ağayev'i koyaq. Kamran Ağayev. Kaptan eləyəcəm Ağayev'i. Bəli, onu gücləndirsək. Deyəsən, bəli. Gücləndiririk hələ ki, kondisyonu da açıq. Yox. Səhv gücləndim. Kaleciliyi gücləndirək. 71, 8 və 3. Hər bölümdə bir dəfə Kamran Ağayevi gücləndirəcəm və bu bölümdə burada qurtarırdı. Çünki ancaq mən Kamran Ağayevi göstərəcəydim. O Azərbaycan tapdığımı və belə bir oyunçular gördüyüm an sizə göndərəcəyəm, video atacağım. Video beğendiyseniz beğenmeyi ve aşağıdan abone olmayı unutmayın. Sağ olun dostlar.